Son zəng. Sanki bütün yaşanan illər ad günündə bərabər olarkən, bayramlarda hədiyyələr paylaşarkən, toplaşıb müxtəlif ziyafətlər, sahil boyunca, əyləncə mərkəzlərində əylənərkən, filmlər izləyərkən kimi xoşbəxt anlar göz önündən keçir. Artıq bir ailə olarkən təhsil ocağında mərasim bütün uşaqlar, müəllimlər, bəzi valideynlər belə şən və sanki bir təəssüratlar arxasında. Bu ayrılıq sanki kədər ətrafında yeni bir başlanğıc, bir mərhələ deyilmi? Hər bir məzunun yeni bir həyat səhifələri deyilmi? Məzun günləri, doğmalıq illəri. Son zəng sanki qəlbən bağlılıq, zahirən ayrılıq dəqiqələri. Yeni taleylərin yazılan anları. Son zəng daima ürəklərdə, xatirələrdə, zirvələrdə olan bir çərpələng tək, zirvələrdə olan bir çərpələng tək.